istirahət etmək üçün fərqli məkan axtarırsınızsa, Şahdağ Turizm Mərkəzi sizi gözləyir. Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Azərbaycanda qış turizmi mövsümünün açılışı və turizm imkanlarının tanıdılması məqsədi ilə media nümayəndələri üçün Şahdağ Turizm Mərkəzinə media tur təşkil edilib. Azərbaycan Turizm Bürosunun turizm məhsulu sektorunun müdürü Günel Bədəlova media nümayəndələrinə qış turizm komplekslərində mövcud qış əyləncələri və digər turizm məhsulları haqqında məlumat verib. Şahdağ Turizm Mərkəzinin direktoru Rüstəm Nəcəfov kompleksdə aparılan yenidən qurma və infrastruktur işlərindən, mərkəz ərazisində yerləşən otellər və digər turizm obyektlərinin fəaliyyətindən danışıb. Bu il Şahdağ Turizm Mərkəzində bəzi yeniliklər olacaq, sürprizlərimiz var müştərilərimiz üçün, qonaqlarımız üçün. 5,7 kilometr uzunluğunda yeni bir xizək trassası fəaliyyətə başlayacaq, yeni ilə qədər tam hazır olmalıdır. Yeni illə bağlı deyə bilərəm ki, 5 otel hal-hazırda fəaliyyət göstərir Şahdağ Turizm Mərkəzinin ərazisində və hər bir oteldə özəl şov proqram, konsert proqramları təşkil olunacaq və deyə bilərəm ki, 90%-dən çox artıq doluluq qeyd olunub. Şahdağ Turizm Mərkəzində sizin rahat əylənməyiniz üçün belə snowmobile-lar da var. Mediatur zamanı jurnalistlər 4 ulduzlu Şahdağ Otel Spa, 3 ulduzlu zirvə otelləri və Qaya ailəvi apartman tipli mehmanxana ilə tanış olublar. Qaya Residence konsept və görünüşü ilə digərlərindən fərqlənir apartman tipli layihədir və ailələr üçün nəzərdə tutulub. Qeyd eləmək istəyirəm ki, burada digərlərindən fərqli olaraq otağın içində mətbəx də var. Kütləvi informasiya vasitələri nümayəndələri, xizək vasitələri, kanat yolları, atraksiyonlar və qış əyləncələrindən də istifadə ediblər. Hazırda olduğum atraksiyonun adı Alpin Coaster-dir. Hər iki tərəfdə gördüyünüz kimi belə əyləc var. Sağ tərəfdəki əyləci basdığımız zaman sürətimiz azalır. Sol tərəfdəki əyləci çəkdiyimiz zaman isə sürətimiz olduğundan daha da artır. Mediaturda turizm mərkəzində qonaqlara təklif olunan müxtəlif əyləncələr də nümayiş etdirilib. Nərmin Murad, Ceyhun Mustafayev, APATV.